Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Yenə mənə yol göründü. Səhhətimlə bağlı uzaq Almaniyaya gedirəm. Son vaxtların gərgin iş rejimi orqanizmimə birbaşa təsir etdi. Bu sözləri aparıcı Hacı Nuran Hüseynov sosial şəbəkədə yazıb. Səhhətində yenidən problem yaranan aparıcı Almaniyaya getməyə hazırlaşdığını bildirib. Əslində belə olacağını bilirdim. Çünki həkimlər mənə gərgin iş rejimini qadağan ediblər. Amma nə edim ki, bir yerdə durmaq, həyat qaynayarkən sakit dayanmaq mənə xas deyil. Səhhətimdəki problemləri dostlarım, yaxınlarım yaxşı bilir. Hətta məni zorla da olsa, xəstəxanaya yatırdanlar da olub, müalicə edənlər də. Buradakı müalicələrdən sonra biraz özümə gəldim, amma daha ciddi yataq rejiminə ehtiyacım var, dedilər. Bunun üçün məni həmişə müalicə edən Almaniyanın Düsseldorf şəhərindəki onkoloji klinikaya gedib xərçənglə mübarizəmi davam etdirməliyəm. Mənə uğurlar diləyin, dualarınızı əsirgəməyin, sevimli dostlarım. Özünüzü qoruyun, həyatda candan şirin şey yoxdur, deyə Hacı Nuran söyləyib. Hacı Nurana Allahdan şəfa diləyirik. İnşallah tezliklə öz sağlığına qovuşar. Kanalımızı izləməyi, videolarımızı bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.